20 yanvar Ümumxalq Hüzün Günü. Ruhunuz şad olsun şəhidlər. Bugün 20 yanvar hadisələrindən artıq 31 il keçir. Keçmiş Sovet hakimiyyətinin, hərbi maşınının həmin gün Azərbaycan xalqına qarşı həyata keçirdiyi hərbi təcavüz, insanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biri kimi qalacaqdır. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə, saat 23:30-da, Bakı şəhərini keçmiş Sovet İttifaqının qoşun hissələri tərəfindən fövqəladə vəziyyət elan edilmədən, yeridilmiş və dinc əhaliyə divan tutulmuş nəticəsində yüzlərlə insan qətlə yetirildiyi, yaralandığı və itkin düşdüyü qırğın. Allah şəhidlərimizə rəhmət eləsin. 20 yanvar şəhidlərinin ruhu illər sonra zəfər yürüşü ilə şad oldu.